Bura gəlibsə bu dörd nəfər yaxşı meydan ola bilər. Göstərərik indi nətər yaxşı meydan ola bilər. Yaxşı alqış olsa əgər yaxşı meydan ola bilər. Görüşmüşük gül kimi tədbirdə Mingəçevirdə. Gün o gün olsun yığışaq bir də Mingəçevirdə. Görüşmüşük gül kimi tədbirdə Mingəçevirdə. Gün o gün olsun yığışaq bir də Mingəçevirdə. Gün o gün olsun yığışaq bir də Mingəçevirdə. Xiridar gəlibdi, xiridar da yaxşı bilir ki, peşəkar gəlibdi. Əgər bal əli gəlib, demək canavar gəlibdi. Rəşad da gələr, görünər şir də Mingəçevirdə. Rəşad da gəlsə, görünər şir də Mingəçevirdə. Görüşmüşük maraqlı tədbirdə Mingəçevirdə. Mən biləni qəlbdə olan niyyəti Allah bilir. Mən biləni qəlbdə olan niyyəti Allah bilir. Hər şeyə qadirdir dinin şəriəti Allah bilir. Sonra gəlib gəlməyəcüyü niyyəti Allah bilir. Sonra gəlib gəlmər üçsə qisməti Allah bilir. Ad qoyağım bugünkü turnirdə Mingəçevirdə. Ad qoyağım bugünkü turnirdə Mingəçevirdə. Qismət olarsa görüşərük bir də Mingəçevirdə. Qismət olarsa görüşərük bir də Mingəçevirdə. Vaxt olub ki, xeyir gəlib, şər də gəlib mən üçün. Həyat bir dənər kimidir, zər də gəlib mən üçün. İçəri də boğanaqdır, hər də gəlib mən üçün. Adam tullanıb çimərdi kürdə Mingəçevirdə. Adam tullanıb çimərdi kürdə Mingəçevirdə. Gün o gün olsun görüşək bir də Mingəçevirdə. Gün o gün olsun görüşək bir də Mingəçevirdə. Fərz loxluq eləmə, axı qaz deyanlar səni. Qoyanlar bir də yumruğu taraz deyanlar səni. Seyid burda çaşmədindən qapaz deyanlar səni. Şişqa çıxar başıma girdə girdə Mingəçevirdə. Şişqa çıxar başıma girdə girdə Mingəçevirdə. Görüşmüşük maraqlı tədbirdə Mingəçevirdə. Şükür ola ki, gör nəsə imkanlarımız var bizim. Bədəqə qədəşirlər aslanlarımız var bizim. Saysız hesabsız nəsə aslanlarımız var bizim. Unutma seyid, elə oğlanlarımız var bizim. Ad qoyubdu, obşub isək mirdə Mingəçevirdə. Ad qoyubdu, obşub isək mirdə Mingəçevirdə. Qismət olarsa görüşərük bir də Mingəçevirdə. Toyda gör neçə ədəb ərkanlı adam tanıyıram. Rəşad qardaşım kimi vicdanlı adam tanıyıram. Burada ərəbdən daha imkanlı adam tanıyıram. Evdə saxlayar şiri zəncirdə Mingəçevirdə. Evdə saxlayar şiri zəncirdə Mingəçevirdə. Gün o gün olsun yığışaq bir də Mingəçevirdə. Gün o gün olsun yığışaq bir də Mingəçevirdə. Bunlar belə deyər, adamı da heç həvəsdə saxlamaz. Bal əli sözlü deyər, heç vaxt nəfəsdə saxlamaz. Mingəçevirlilər şiri heç qəfəsdə saxlamaz. Axı, Mingəçevirlilər şiri qəfəsdə saxlamaz. Heç iti də saxlamır kəndirdə Mingəçevirdə. Saxlamırlar heç iti kəndirdə Mingəçevirdə. Gözəlliyi dəbdəbədür dəbdəbə. Sağ olsun xiridarlar şairi gətirir təbə. İnşallah rəsul daxil olsun ali məktəbə. Görüşəcəyik 2031-də Mingəçevirdə. Görüşəcəyik 2031-də Mingəçevirdə. Qismət olarsa görüşərik bir də Mingəçevirdə. Sözümü saxlamayıb mən dodaqda demişdim. Gah ayaq üstündə, gah da oturacaqda demişdim. Mən qəfəs deməmişdim ki, zəncir axda demişdim. Günahlandırır məni təqsirdə Mingəçevirdə. Günahlandırır məni təqsirdə Mingəçevirdə. Gün o gün olsun görüşək bir də Mingəçevirdə. Ah, yəni xeyir olsun saxlamaq
istəyirsən Hələm səni sıxmamışam, ağlamaq istəyirsən Ay bala əlini fəridi bağlamaq istəyirsən Bəlkə gedib fırlanasan bir də min gecə bir də Bəlkə gedib fırlanasan bir də min gecə bir də Ola otur yer və qələt eləmə bir də min gecə bir də Ey min gecə bindirlər sağ olsun bizə dəstəydilər Yaxşılığı ilə də elə çoxsuna örneydilər Zəncirdir, qəfəsli bunlar şirəyə dolan şeydilər Necə danışarlar güyə bilmir də min gecə bir də Necə danışarlar güyə bilmir də min gecə bir də Qismət olarsa görüşərik bir də min gecə bir də Qismət olarsa görüşərik bir də min gecə bir də Hər vaxtı şirin şeir üçün, həm qəzəl üçün Gədək susuzdırım mən bunlarda olan təməl üçün Meyxananın şiri bu saat qəfəsdədür məsəl üçün Saxlayıb hər birimizi təsirdə min gecə bir də Saxlayıb hər birimizi təsirdə min gecə bir də Qismət olarsa görüşərik bir də min gecə bir də Qismət olarsa görüşərik bir də min gecə bir də Həvəslə deyirsən, amma sənə bu həvəs yaraşmır Ciyərlərin bozduxa deyil, alma nəfəs yaraşmır Yaşat kimi şairə, vallahi nəfəs yaraşmır Olmalıydı bu toyda, bu yerdə min gecə bir də Olmalıydı bu toyda, bu yerdə min gecə bir də Çalış ki, yer mütafkına, sağda solda qalmışsan Sədmərəm, bu gün gülməni bir qolda qalmışsan Min gecə birlilər görsə seyir yolda qalmışsan Benzinim hazırdır kanistirdə min gecə birdə Benzinim hazırdır kanistirdə min gecə birdə Qismət olarsa görüşərik bir də min gecə birdə Meyxana, mən təbimi verməyərək yelə deyərəm meyxana Xəyal sənin xətrin üçün elə deyərəm meyxana Gözün qalar elə bu müsafirdə min gecə bir də Gözün qalar elə bu müsafirdə min gecə bir də Qismət olar yenə gələr bir də min gecə bir də Bərbad olan xanələr abad olacaq Bərbad olan xanələr abad olacaq darıxma Sözün xididar o gün şad olacaq darıxma İnşallah qardaşım azad olacaq darıxma Biz bu günləri qoyacaq gerdə min gecə bir də Biz bu günləri qoyacaq gerdə min gecə bir də Maraqlı arzu edirsən ay halal olsun sənə Xəyal sağ olsun ki bu gündə yaradıb təntənə Qaqaşlarım görsə əgər dimdi yatırsan mənə Qırıl eləyərlər səni təndirdə min gecə bir də Qırıl eləyərlər səni təndirdə min gecə bir də Qismət olarsa görüşərik bir də min gecə bir də Həsr eləyək təki toya şahlığa Bütün bərbad olan xanələr çıxa abadlığa Allah ağzından eşidə rəşad azadlığa Allah eşitsin rəşad tezlə çıxsın azadlığa Bir dənə qurban keçərik bir də min gecə bir də Bir dənə qurban keçərik bir də min gecə bir də Qismət olar yenə görüşək bir də min gecə bir də Gün o gün olsun görüşək bir də min gecə bir də Şair o şairdir, kürüm mənzərəsin vəsf edə
xatırrada təsvirdə mincə çevirdə. Cənnəti xatırrada təsvirdə mincə çevirdə. Gün o gün olsun görüşək bir də mincə çevirdə. Baba əlinin meyxanası həmişə qeyri ağıdır. Baba əlinin meyxanası həmişə qeyri ağıdır. O da elə Allahın yaratdığı istedadıdır. Bu cahan keş düz deyir, Rəşad bunun ustadıdır. Amma dəs keçərəm bu şagirdə mingə çevirdə. Amma dəs keçərəm bu şagirdə mingə çevirdə. Qismət olarsa görüşərik bir də mingə çevirdə. Qismət olarsa görüşərik bir də mingə çevirdə. Ay bala əli, mənə bu gecə hünər göstərəcəksən. Görməyəndə salamlar bu adıma göndərəcəksən. Sən Rəşadın tələbəsinə imtihan verəcəksən. Daskaya çıx əlün təbaşirdə mingə çevirdə. Daskaya çıx əlün təbaşirdə mingə çevirdə. Hə, bura yığışıb meyxanadan ləzzət alanlar da var. Axır azam bizimlə meydanda qalanlar da var. Nur şəhərində üzü vur namaz qılanlar da var. Dur cəmaat namazına təşbirdə mingə çevirdə. Dur cəmaat namazına təşbirdə mingə çevirdə. Əyvam əlini öldürdün həm düzünü deyib həm meşə. Akşi ona on deyənə yüzünü deyib həm meşə. Ala bala əli bala əlidir sözünü deyib həm meşə. Fərqi yoxdur Gəncədə Şəmkirdə mingə çevirdə. Fərqi yoxdur Gəncədə Şəmkirdə mingə çevirdə. Qismət olsa görüşsəyik bir də mingə çevirdə. Qismət olsa görüşsəyik bir də mingə çevirdə. Zubun suyu pindirdə mingə çevirdə. Bilmirəm qalaca nə deyəcək axı bu nəhənglə. Şirşirlə vuruşaraq canavar da pələklə. Qarğanı mən varmalıyam ofçu gəlib tüfəklə. Sənə də şəklümü qoymuşam tirdə mingə çevirdə. Sənə də şəklümü vurmuşam tirdə mingə çevirdə. Meyxana bizlərdə olub həmişə adətən ənə. Veçini mənim ortağımı sıxışdırıb məngənə. Baş açmıram sən axı tirlə nə edərsən mənə. Avtomat hazırdır komandirdə mincə çevirdə. Avtomat hazırdır komandirdə mincə çevirdə. Xiridarlar əhli, xiridarlar həmişə sözün şirinliyin duyublar. Mən demərəm ki, balalı meyxanadan doyublar. Hansı toyda meyxana stoluna rastqı qoyublar. Az gözüvi görmədüyü gördə mingə çevirdə. Az gözüvi görmədüyü gördə mingə çevirdə. Qismət olarsa görüşərik bir də mingə çevirdə. Ayıq gəlmişəm həyata, həyatı ayıq sürücüyəm. İçməyəcəyəm akşi ömrü boyu ayıq sürücüyəm. İçməyəcəyəm mən ömrümü ayıq sayıq sürücüyəm. Ürəyimə düşüb səhərəyəcəm mən qayıq sürücüyəm. Sən daşı benzin bu kanistirdə mingə çevirdə. Sən daşı benzin bu kanistirdə mingə çevirdə. Qaqaşlara burada gedən meyxana. İstəyərəm bir ləzzətli alqış olan meydana. Sən də düğün kanistri benzini qoy bir yana. Var qan içmək istəyi vampirdə mingə çevirdə. Var qan içmək istəyi vampirdə mingə çevirdə. Qismət olar biz görüşək bir də mingə çevirdə. Mən bu yandan
yandan deyəndə sən də o yandan danışma. Xeyir işində xeyir görək, məz yandan danışma. Sənə cavansan cahan keşmələ qandan danışma. Uşaq gözün qaldı pulan bir də minyə çevirdə. Uşaq gözün qaldı pulan bir də minyə çevirdə. Sən evi tük bizdə sementi ilə daşın getirərik. Ağladar ol reski yanaqlarına yaşın getirərik. Qayıq nədir ürəyin istəyirsə maşın getirərik. Qalik olur 12 silindirdə min getirdə. Qalik olur 12 silindirdə min. Meyxananın bilən bilirməm necə başım var. Meyxanada bilən bilirməm necə başım var. Mənim də təcrübəm var, stajım var, yaşım var. Qalan min getirdə mənim totu qardaşım var. Gəzdirər məni ələrlə zovek. Geçebildə gəzdirər məni qara zəlovərdə min geçebildə gəzdirər məni rəncə zəlovərdə min geçebildə gəzdirər məni rəncə zəlovərdə min geçebildə Əncirdə min gecəbirdə nə görmüsən alçada əncirdə min gecəbirdə qismət olar görüşsək bir də min gecəbirdə meyxana baxdında ya qoldan ya qanaddan danış qabaq və atlar qoyulub hər gələn atdan danış natiq prius digindən çavuş siyahdan danış hürünü təsvir eylə təsəvvürdə min gecəbirdə hürünü təsvir eylə təsəvvürdə min gecəbirdə amma günəm mən dedicim kəlmə yalandan gedib Kərbəlayı o yandan gəlib, sabı yandan gedib Sən qararın zroverimin dövrə asandan gedib Onu qoyar uq ustaya təmirdə mincə çevirdə Onu qoyar uq ustaya təmirdə mincə çevirdə Ay qardaşımız Murad gəlib, indi xəbər verirlər Murad kimi dostlardır ki, bizə nəzər verirlər Bu şəhərdə daxilən insana dəyər verirlər Dəyər yoxdur insana zahirdə mincə çevirdə Dəyər yoxdur heç kimə zahirdə mincə çevirdə Qismət olarsa görüşərik bir də mincə çevirdə Qismət olarsa görüşərik bir də mincə çevirdə Onların həm qorxusu var, həm də var təlaşları Gərək bugün elə deyim ki, artalab təlaşları Fərid Ümriban tapşırıb ki, bölərkən şabaşları Ələyrilik olmaya kasirdə mingə çevirdə Ələyrilik olmaya kasirdə mingə çevirdə Qismətin olsun görüşək bir də mingə çevirdə Qismətin olsun görüşək bir də mingə çevirdə Biri görə bilməz məni təhqirdə min gecəbirdə Qismət olarsa görüşərük bir də min gecəbirdə Qismət olarsa görüşərük bir də min gecəbirdə Hələ bu həmən yerdə bu tədbirdə min gecəbirdə Allah sualı da sonra